bizim hal-hazırda karpal tünel əməliyyatımız olunur, endoskopik olarak olunur, Artex cihazı vasitəsilə tam kapalı bir əməliyyat hesab olunur. Xəstəmiz hal-hazırda oyanıqdır, oyanıq bir şəkildə biz əməliyyatımızı icra edirik. Təbii ki, icra edildiğimiz əməliyyat ekranda görünür. Gördüyümüz kimi bu ekranda karpal bağdır və biz karpal bağı azad edirik, yəni mikrocərrahi vasitəsilə. Gördüyümüz kimi sinirlər üzerinde dekompensaradan götürür. İndi xəstəmiz oyanıqdır, özünə sual verəcək. Necəsiniz, nətərsiniz, necə silir sözünüzü? Çok sağ olun, həkim, çok yaxşı. Gələndə şikayətlərin nə idi sənin? Əl uyuşmam, ancaq gecələr tutuldu, gündüz heç nə hiss edəmirdim, ancaq gecələr. Hansı barmaqların uyuşurdu, necə olurdu, danış görüm. Əsas 4 barmağım uyuşurdu, sızıntı gəlirdi, sonra da kəskin ağrı. Açılana yaxında əlimin üstündə güclü qaşınma olurdu. İğnəni saplaya bilmirdim, nəsə incə bir sırğanı taxa bilmirdim, adi bir sepil çəkə bilmirdim. Gecə necə yatırdın, neçədə oyanırdın? Gecə saat 2-dən sonra əl uyuşmam olurdu, kəskin ağrılar, sonra da qaşınma, qaşınmadan sonra da yatırdım, yenə həmin baş verirdim. Neçə aydır bu vəziyyətdəsən? 6 ildir həkim. 6 ildir. Niyə bu qədər gecikdirmisən? Həkim, nəsə ünvanı səhv tapdıq. Yaxşı həkim seçə bilmədik. Əməliyyatda indi ağrın var mı? Bax, endoskopik əməliyyat olunursan. Ağrın, acın var mı bu dəqiqə sənin? Bu dəqiqə heç nə hiss edəmirəm. Hər şey yaxşı gedir. Əlində karpal tüneli olan xəstələrə nə demək istəyərsən? Mənim üçün gecikməsinlər, əməliyyata düşməsinlər, hər şey vaxtında eləsinlər. Endoskopik bir şəkildə əməliyyat elədiyi hər iki biləyində gördüyün kimi əlin içində kəsiş yoxdur. Sadəcə biləkdə xırda bir dəlikdən daxil olduq. Artıq əllərin içi kəsilmir. Bunun əməliyyatımız qutardı. Həkim, indi çox sağ olun, Allah razı olsun. Bu dəqiqə hal-hazırda vəziyyətim yaxşıdır. Çox yaxşı əməliyyat keçdi. 6 ildir bu xəstəlikdən əziyyət çəkirəm. Gecələr yata bilmirəm. Gecə saat 2-dən sonra uyuşma tutur, əzəl sızıltı verir, sonra güclü ağrı. Ağrı getdikcə, ondan sonra da əlimdə qaşınma əmələ gəlir. Qaşınma gedəndən sonra yuxu gəlir həkim. Gündüzlər ağrı işlər görürəm, nə görürəm, heç sinə də hiss eləmirəm, uyuşma olmur. Bir də incə nəsə tutub edə bilmirəm də, incə bir şeyləri tuta bilmirdim. Çox sağ olun, bu xəstəlikdən azad oldum. Allah köməyiniz olsun, Allah razı olsun. Çox sağ olun. Çox adam qorxur bu əməliyyatdan ki, ağrı olar, acılı olar. Çox adam inanmır ki, oyanıq bir sinir əməliyyatı olar. Qansız bir əməliyyat olar. Bax, bunlara nə demək istəyirsən bu barədə ki, insanlar bilsin. Həkim, mən sizin səhifənizə girdim, izlədim. Qaynanam da çox sağ olsun, qaynanam yönəltdi. Mən başqa həkimlər fikirləşirdim. Qaynanam dedi ki, Xoşqədəm xanımın verilişində Əlosun həkim ağrısız, adısız, qansız belə bir əməliyyat eləyir. Ona gedin. Mən də... Adı nədir qaynananın? Nilpar xanım. Nilpar xanıma Şəmkirə salam söyləyirəm. Bütün kollektivimizə də təşəkkür edirəm, hər kəs var olsun. Bu əməliyyatlar kollektiv iş əməliyyatıdır. Yəni, tək bir nəfərlə bu əməliyyat olmaz. Necə futbol komandasında bir nəfərdən qol vurmaq olmazsa, baxın, bir əməliyyat üçün görün nə qədər adam çalışır. Allah sizi qorusun, hər kəsin minnətdarı. Çox sağ olun.